çıkartmadım gözümde 17 bin yumurta, adet yumurta var. Bunlar 18 gün ərzində burada kalır. 18 gün ərzində 37.5 temperaturdan 28-15 nemliyle işleyir. 18-19 gün köçür, o bir çıkartmada vagonun yerine çıkartmada çıkışımız orada tamamlanır. Kürdəmir rayonunun Sığırlı kəndində hər il təxminən 3 milyon cücə istehsal olunur. Bu cücələr kənd ərazisində fəaliyyət göstərən 3 sexdə inqubatorlara qoyulan təbii yumurtalardan çıxır. 21 gün müddətində yetişən cücələr satışa çıxarılır. Həmin cücələr əsasən də Sığırlı kəndinin sakinləri tərəfindən alınır. Onlar həmin cücələri 2-3 ay bəslədikdən sonra satışa çıxarırlar. Respublikanın 20-yə yaxın şəhər və rayonlarında isə Sığırlıda istehsal edilən quş məhsullarının real alıcıları var. Gəlib bizə Zərdab rayonundan, keçdi Şəkidən, Balakəndindən, Zaqatalardan, İsmaillıdan, Qubadan, Şamaxıdan, yəni region hamısı bizdən götürür. Yəni tələbat çoxdur. Hazırda əsas məşğuliyyətləri quşçuluq olan Sığırlı kəndinin sakinləri artıq 10 ildən çoxdur ki, bu işlə məşğuldular. Bu sahənin gəlirli olduğunu deyən sakinlər, kənddə cücələrin yetişdirildiyi sexlərin sayını çoxaltmaqla istehsalı artırmağı planlaşdırırlar. Gələn aydan isə Rusiya istehsalı olan inqubatorlar xüsusi idarəetmə mexanizminə malik Avropa avadanlıqları ilə əvəzlənəcək. Bu həm cücənin çəkisini, həm də yumurtadan çıxış faizini artıracaq. Qeyd edək ki, ötən il Kürdəmir rayonunda 1000 ton quş əti, 16 milyon ədəd yumurta istehsal edilib. Bunun da 25-30 faizi Sığırlı kəndinin payına düşüb. Elnar İbrahimova, Aqil Əsədov, Kürdəmir.